Gününüz aydın olsun hörmətli həmvətənlərim. Bu videoda biz Amerikanın və İranla müharibəsi barədə danışacağıq. Bu müharibə sırf İsrailə kömək olmaq, İsrailin mövqelərini möhkəmləndirmə müharibəsi deyil. Bu Amerikanın özünün müharibəsidir. Amerika Birləşmiş Ştatları Orta Asiya və Rusiya resurslarına yol tapmaq üçün əvvəlcə Əfqanistan üzərindən bunu dənədi, amma alındıra bilmədi və illər sonra oradan çıxmalı oldu. Və indi də İran üzərindən həm İranın geostrateji yerləşməsindən faydalanmaq istəyir, həm də eyni zamanda İranın resurslarını ələ keçirmək və buradan da Orta Asiyaya və Rusiyanın içlərinə doğru özünə yol açmaq istəyir. Yəni etibarlı bir iqtisadi kanal açmaq istəyir. Deyək ki, İran üzərində Amerika qələbə çalsa, tam şəkildə istədiyinə nail olsa, bizi nə gözləyir? Buna baxaq, Amerikada, digər qərb dövlətlərdə heç vaxt qarşılarında qüdrətli və ya güclü hökumətlər istəmirlər. Onlar istəyirlər ki, onların qarşısında olan kukla dövlətlər olsun, kukla hakimiyyətlər olsun və istədiyi vaxt onları dəyişə bilsinlər, əvəz edə bilsinlər özlərinə uyğun insanlarla. Və biz bunu Türkiyənin nümunəsində illərlə görmüşük. 60-cı illərdən üzü bu tərəfə Türkiyədə dəfələrcə məsələn, hakimiyyətlər Amerikanın diktəsi ilə təyin olunub və fəaliyyət göstərib. Bu dövrdə demək olar ki, Türkiyədə heç ümumiyyətlə inkişaf getməyib, tamamilə Amerikadan asılı vəziyyətdə olublar. Və bugünkü də mən hesab edirəm ki, əgər Amerika buralarda qalib gələrsə, Azərbaycan onun qarşısında bir maneə kimi görünəcək onlara. Çünki yenə deyirəm, onlara özü qərar qəbul edən, öz məqsədlərinə, mənafələrinə uyğun qərar qəbul edən hökumətlər, hakimiyyətlər lazım deyil. Onlar bunu dəyişməyə çalışacaqlar, bu bir ehtimaldır. Və oradan da Orta Asiyaya doğru yenə eyni tendensiya ilə davam edəcəklər. İndi baxaq görə İran qalib gələrsə bizi nə gözləyir? İran qalib gəlib Amerikanın mövcudluğunu tamamilə sonlandıra bilsə, o kiçik dövlətlər, o cümlədən Azərbaycana qarşı aqressiv siyasət yeridəcək. Və bunu biz hər bir sahədə, iqtisadi, siyasi və ola bilsin hətta hərbi sahədə də hiss edə bilək. Eyni zamanda da özünün ideya aqressiyasını, ideya irticasını da bizə qarşı göstərəcək. Təbii ki, onun ətrafında xırda kiçik ərəb dövlətlərinə də bu aiddir. Yəni, hər iki halda bizi bu münaqişənin nəticəsində daha gərgin iş gözləyir, daha hazırlıqlı olmaq gözləyir. Bu da iqtisadiyyatımızın yüksəldilməsi, xalqımızın daha da möhkəm sıx birləşməsi və siyasi hakimiyyətimizin belə çağırışlara qarşı tam hazır olması və əvvəlcədən tədbir alması ilə mümkündür. Hamınıza təşəkkür edirəm.